banklarda olan əmanətlərə görə vergi tutulacaq. Bu, vergi məcəlləsinə edilən son dəyişikliklər də öz əksini tapıb. Həmin əmanətlər 2016-cı il fevralın 1-dən etibarən 7 il müddətinə gəlir vergisindən azad edilmişdi. Dəyişikliklərdə güzəş müddətinin uzadılması nəzərdə tutulmadığından artıq fevralın 1-dən bu qərar qüvvəyə minəcək. Mütəxəssislər isə güzəş müddətinin uzadılmasını doğru hesab etmirlər. Onların sözlərinə görə, əmanətlərin gəlir vergisindən azad edildiyi dövr banklarda daha çox vəsaitin toplanmasına səbəb oldu. Belə ki, bu güzəşt banklara depozit yatırmaları üçün vətəndaşlarda maraq yaratmışdı. Bu güzəşlər tətbiq olunandan keçən 7 il müddətində banklarda olan əmanətlərin məbləği 61% artıb. Hazırda banklarda olan əmanətlərin məbləği 12 milyard manata yaxındır. Ona görə biz təklif edirik ki, banklarda olan əmanətlərə tətbiq edilən vergi güzəşti növbəti bir ildə də saxlanılsın. Həmin müddətdə yeni mexanizm hazırlanması və tətbiq edilməsi həyata keçirilsin. Digər təklifimiz ondan ibarətdir ki, banklarda olan sığortalanan əmanətlər vergidən azad olunsun. Söhbət 100 min manata dək olan əmanətlərin vergidən azad olunmasından gedir. Çünki vətəndaşlarımızın çoxunun əmanəti bəs 100 min manata dəkdir. Vüqar Bayramov onu da əlavə edib ki, güzəş müddətinin uzadılmaması əmanətlərin həcminə və xüsusən də bankların valyuta strukturuna mənfi təsir göstərə bilər.